videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Yeni Sabah az ay sonra istinadla xəbər verir ki, bunu Ermənistanın ikinci prezidenti hazırda müxalif Hayastan fraksiyasının rəhbəri Robert Koçaryan bugün keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə Ermənistan bu ilə əsirlərin qaytarılmasını təmin etmək üçün beynəlxalq ictimaiyyəti səfərbər edə bilməyib. Koçaryan açıqlamasında onu da deyib ki, Artsax məsələsi ilə bağlı qeyri-müəyyənlik dəyişməz olaraq qalır. Ancaq əminlik bu yaxınlarda ortaya çıxdı. Artıq aydındır, baş nazir bəyan edir ki, 2016-cı ildən Qarabağ Azərbaycandan kənarda statusunun nəzəri imkanlarını itirib və bu Ermənistanın mövqeyidir. Baş nazir son açıqlamaları ilə əslində Qarabağın müstəqilliyini sual altına qoyur. O ya nə etdiyini başa düşmür ya da bunu planlı şəkildə edib. Ermənistan bütün istiqamətlərdə mütləq fiyaskoyu uğrayıb. Koçaryan onu da vurğulayıb ki, o hər şeydən çox qondarma Artsax Respublikasının hazırki prezidenti Arayik Arutyunyanın sözlərinə münasibət bildirmək istərdi. Sabiq dövlət başçısının sözlərinə görə Ermənistanın baş naziri Paşinyan elə bir şey deyib ki, ona reaksiya verməmək sadəcə mümkün deyil. Əslində Qarabağın istiqlaliyyət bəyannaməsi şübhə altına alınıb. Yeri gəlmişkən mən bu bəyannamənin müəlliflərindən biriyəm. Delimitasiyaya alternativ delimitasiyadan imtina etməkdə fikrini səsləndirən Koçaryan deyib. Sadəcə olaraq bu prosesə getməyə ehtiyac yoxdur, çünki zəif başlanğıc mövqələriniz var, diplomatik münasibətləriniz, heç bir iki tərəfli münasibətləriniz yoxdur. Diplomatik əlaqələr olmadan delimitasiya aparılmır. Əvvəlcə palto, sonra paltar geyinə bilməzsən, adətən onlar bunu tərsinə edir, deyə Koçaryan Paşinyan hökumətinə ağıl verib. Bilirsiniz, müdafiə idarəsinin rəislərinə corab kimi dəyişmək olmaz. Bir izahat var, bu hakimiyyətlər effektiv orduya malik olmaqda maraqlı deyillər. Robert Koçaryan yekunlaşdırır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.